Yol qəzası nəticəsində komaya düşən hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyəti ağırdır. Çərşənbə axşamı günü Bakıda şəhərin mərkəzində svetoforun yaşıl işığında piyada keçidindən yolu keçərkən onu maşın vurub. Faktla bağlı cinayət işi açılıb. BBC Azərbaycanca danışan Oqtay Gülalıyevin həyat yoldaşı Firuzə Gülalıyeva onun vəziyyətinin ağır olduğunu deyib. Xanımının sözlərinə görə, Oqtay Gülalıyev Bakıda özəl klinikaların birinə yerləşdirilib, amma səhhəti yaxşı deyil və o, süni nəfəs aparatına qoşulub. Bugün Oqtay Gülalıyev əməliyyat olunub. Bakı Şəhər Baş Polis İdarəsi bildirib ki, Oqtay Gülalıyevi vuran taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayevə qarşı cinayət işi açılıb. Məlumatda sürücünün izahatının alındığı, sərxoşluq və narkoloji müayinələrdən keçirildiyi bildirilir. Qəzadan sonra onu vuran avtomobilin sürücüsü Oqtay Gülalıyevi bir saylı kliniki tibbi mərkəzə aparıb. Amma ailə Oqtay Gülalıyevə göstərilən tibbi xidmətdən razı qalmadığı üçün onu özəl klinikaya aparmaq məcburiyyətində qalıb. Səhiyyə Nazirliyi bildirib ki, Oqtay Gülalıyevə lazımi tibbi yardım göstərilib və stasionar müalicəyə götürülüb. Nazirlik xəstənin qohumlarının təkidli xahişi ilə özəl tibbi müəssisəsinə köçürüldüyünü deyib. Qurum qeyd edib ki, Oqtay Gülalıyevin müalicəsi və aparılan müayinələr Nazirliyin nəzarəti altındadır. Oqtay Gülalıyev tərtər işi, nardaran işi, Kür daşqınları kimi tanınan mövzularda hüquq müdafiəçisi kimi fəaliyyət göstərib.